Rusiya Federasiyasında yaşayan məşhur Azərbaycanlı ekstrasens Rəddin Rzayev yenidən COVID-19 virüsü haqqında danışıb. Bu virüs haqqında illər öncə məlumat vermişdim. Bildirmişdim ki, insanların maskalara ehtiyacı olacaq. Bu sözleri ekstrasens Rəddin Rzayev prodüser Tarix Əliyevlə Instagramda canlı yayın vaxtı deyib. Rəddin Rzayev koronavirusun yox olacağı vaxtında prognozunu verib. O bildirib ki, yay aylarının sonuna qədər virus ortadan qalxacaq. Payız aylarında isə koronavirus təhlükəsi olmayacaq.